Salam əzizlər, sizləri İntibah TV-dən salamlayırıq. Bugün milli mənəvi dəyərlər mövzusunda danışacaq. Milli mənəvi dəyərlər xalqın kimliyini, adət-ənənələrini, dəyərlərini özündə əks etdirən bir sərvətdir. Bir xalqın gələcəyi onun keçmişinə bağlıdır. Keçmişində olan ali dəyərlər onu ali məqamlara gətirib çatdırır. Adətən biz diqqət eləməliyik ki, ali dəyərlərimiz, keçmişdən olan ali dəyərlərimiz bugün bizim gələcəyimizə qədər gəlib çatsın. Dünyada baş verən qloballaşmanın səbəbindən bəzən biz mənfi qloballaşmanın təsirinə də düşə bilirik. Qloballaşma zamanı gözəl olur ki, inkişaf edirik, dünyanın bir çox sahələrində inkişaf etməyə başlayırıq, amma bəzən də mənfi qloballaşmanın təsirinə də məruz qalırıq. Burada bizim adət-ənənələrimiz aradan gedə bilir, milli mətbəximiz bəzən aradan gedə bilir, milli musiqilərimizi yeni müasir musiqilərlə əvəz edə bilirik. Amma bunlar hamısı bizim tariximizdir, milli irsimizdir. Milli mənəvi dəyərlər mövzusuna toxunduqda biz görürük ki, milli dəyərlər bizim, belə deyək, xalqımızın milli musiqisi, bizim mətbəximiz, incəsənət nümunələrimiz, tarixi abidələrimiz və bu kimi nə qədər gözəl dəyərlərdir. Mənəvi dəyərlərə baxdıqda isə bizim xalqımız həmişə öz dürüstlüyünü qoruyan bir xalq olub. Həmişə insanlara xeyir verməyə çalışıb, adətən baxırsan, xalq arasında olan qohum, qonşu əlaqələrinə baxanda heç vaxt heç kim bir-birini unutmayıb, dürüst olublar bir-birlərinə. Həmçinin vətənpərvərlik duyğusu bizdə həmişə yüksək olub. Bizim xalqımızın şəhidləri və qaziləri və xalqın bütövlükdə möhkəm dayanması 44 günlük müharibədə də öz, belə deyək, sübutunu yerinə yetirmişdir. Biz gözəl bir gələcək qurmaq arzusundayıq və gələcəyimizi daha möhkəm sütunlar üzərində qurmaq arzusundayıq. Həm də olsun Allaha ki, bizlər möhkəm, güclü, öz ali dəyərlərini unutmayan bir xalqın nümayəndələriyik. Və bizdən sonra olan bu xalqın nümayəndələri də çalışmalıdır ki, ali dəyərlər mövzusunda çox çalışsınlar. Onun təbliği və onun öyrənilməsi mövzusunda böyük işlər görsünlər. Hər birinizə təşəkkür edirik.